Öskürək problemi, xışıltı, bronxların tutulması, boğazda olan qıcıqlanma, nəfəs alma çətinliyi. Bu problemlər sizdə və yaxud övladlarınızda varsa, gecəni səhərə kimi öskürürsünüzsə, həkimin yazdığı iynə, dərman, nə istifadə eləsəz də sizdən getmirsə öskürək, onda bu videonu izləsəz, cəmi bir vasitə ilə ailəlikcə öskürəkdən azad ola bilərsiniz. Sizə bir sirop haqqında məlumat verəcəm ki, qiyməti çox münasib, keyfiyyəti isə çox möhtəşəmdir həqiqətən. Haqqında danışdığım sirop qiyməti münasib olan Bromter siropdur. Bromter. Bütün apteklərdə satışda var. Apteklərə yaxınlaşırsınız, istəyirsiniz, əgər olmasa sifariş eləyib gətirə də bilərsiniz. Həqiqətən çox effektiv siropdur. Uşaqlar və böyüklər üçün gündə 3 dəfə istifadə eləsəz, cəmi 2-3 istifadəyə öskürək sizdə artıq neyniyəcək? Qalmayacaq. Alın, istifadə eləyin. Tək öskürək deyil, öskürənin səbəb olan problemləri belə Bromter sirop tam şəkildə aradan qaldıraraq sizin rahat yatmağınızı təmin eləyir. Boğazda olan qıcıqlanmanı götürür, bronxları açır, bəlğəmi bədəndən xaric eləyir. Həm quru öskürək, həm bəlğəmli öskürək olanlar tam rahatlıqla istifadə eləyə bilər. Alın, keyfiyyətindən yararlanın. Bromter sirop. Ekranda olan plus işarəsinə vurub, altındakı rəydə qızartmaq sizdən rica edirəm ki, öskürəkdən əziyyət çəkən bütün dostlarımız bu videonu izləyə bilsin.